gəlib burada yatmalıyam da, evimdir mənim. Maşınımı harada saxlayım, dava eləyir adam. Əhmədli metrosunun yaxınlığında yerləşən 202 saylı bağçanın qarşısında olan binalara məxsus ərazi MTK tərəfindən hasarlanmış və bir hissəsində bina tikilmiş, digər tərəfində isə çox mərtəbəli binanın tikilməsi planlaşdırılır. Həmin binanın tikilməsi nəzərdə tutulan yerdə çox sayda yaşıl ağaclar var. Ərazidə mövcud olan binaların ətrafında avtodayanacaq üçün heç bir yer olmadığından bu ərazidə yaşayan və işləyən insanlar öz maşınlarını binaların həyətində park edirlər. Buna görə də böyük tıxaclar yaranır. Həyətə daxil olmaq mümkün olmur. Uşaqlar üçün isə bu böyük təhlükədir. Uşaqlar oynamağa heç bir yer tapa bilmirlər. Nəticədə tez-tez sürücülərlə sakinlər arasında qarşı durmalar yaranır. Bundan başqa, həmin hasarlanmış yer zibilxana və çöl itlərinin məskəninə çevrilib. Hasara almış yerdə isə ya maşınlar üçün dayanacaq, ya da uşaqlara istirahət üçün yer müəyyən etmək olar. Sakinlərin də tələbi bu hasarın oradan götürülməsidir. Və bu gün də həyətdə baş verən insident ondan ibarət oldu ki, bu aşağıda olan binanın qarşısında, yəni bu həyətlərə ümumiyyətlə girən yolun yanında olan bina, deməli onun qarşısında bir zamanlar şlaqbaum olub, uşaqların təhlükəsizliyi, belə kənar maşınların həyətə dolaraq bütün həyəti zəbt edib uşaqları oynamağa yer qoymağı nöqtəyi nəzərindən binanın qarşısından keçən yol sakinlər tərəfindən bağlanıb. Lakin onu dövlət qurumları ləğv edib ki, zibil maşınları ora rahatlıqla daxil ola bilsin. Lakin sakinlər oranı yenə də bağladılar. Bugün də Azərsudan gələn işçilər kanalizasiyaya deməli, müdaxilə etmək üçün oranı yenə açmaq istədilər və bildirdilər ki, Fövqəladə Hallar Nazirliyi oranın açılmasını tapşırıq verib. Buna görə də sakinlər oranın açılmasını qoymadılar və dava saldılar. Və hamının da tələbi və xahişi odur ki, onlara kömək edilsin. Gəlsinlər də, açıq mənim, bura gəlsinlər. Elxan mənimlə məcbur edirlər ki, bunu köçürür. Daxları bizə götürür. Fövqəladə Hallarda. Mən bir dənə 5 dəqiqə baxdım. Neçə gündür? 10 gündür. 20 gündür. Dəyili. Kimdə maşın gəlir, zibil maşını götürür. Zibil maşını götürür, çəkil durağa getirir. Yox. Amma bu günləri, görürəm, məndən qabaq gəlmişdir bunlar. Bunlar. Mənə də zəhvudlar ki, oradan götürülməlidir. İndi köməkli elə, bax da, millətin əyənə bax. Millətin dayağına tutar. Bəlkə düzdürəm. Bəlkə səhv deyirəm, mən sözü səhv deyirəm. Siz bir eləyəm, sən səhv deyirəm. Fövqəladə halları bir şərait yaradırıq da, buradan zibili də aparmağa şərait yaradırıq. Burada fövqəladə hallar yangın olanda da şərait yaradırıq. Deyirəm, hələ xalışa da deyirlər. Desinlər də, biz nə deyirik, bu qədər millətin, bir nəfərin, üç nəfərin şikayəti ilə bu qədər 144 ailə sakit yanında. Gəlib burada yatmalıyam da, evimdir mənim. Maşınımı harada saxlayım, dava eləyir adamı. O günlərdir. Onun şəhəri maşın vurur. Zibil yeşiyinə görə, bax burada, zibil yeşiyinə görə bu problem burada belə. Zibillik burada olmasa, bunu buradan ləğv eləyə bilərlər. Buranı bağlamaq olar. Sadəcə bu zibil yeşiyi burada olduğuna görə bunu da görə bilmirik. Biz də nə deyirik, bildiririk ki, zibil yeşiyinə şəhəri yaradırım da götürməyə. Düzəldirik, götürsün. Amma bura bağlı olsun. Bura pulsuz da hamısı cümur gəlir bura həyətə. Yox, hayqmaçı, yolda eləyirik maşınımızı. O yollarda maşın saxlayırıq. Cüm etdə yol gəlirik ki, bir yolda bax, duran da oradadır. Yaxmağa da yer tapmırıq. Şlaqbaum olubdur. Elə qorxmasın, oradakı...